İmişli rayonunda 1985-ci il təvəllüdlü Talihlə 1998-ci il doğumlu Murad həmyərləri Cəfərə xəsarət yetiriblər. TİN TV Telegraf.com.az-a istinadən xəbər verir ki, hadisə ötən il mayın 6-sında baş verib. Talih həmin gün saat 21-radələrində sevgi münasibətlərində olduğu Samirənin atası Cəfərlə mobil telefonda danışarkən onun alağayiq ifadələrlə təhqir etməsinə əsəbləşib. Talih sərxoş vəziyyətdə qohumu Muradla İmişlinin Yalavac kəndinə gəlib Onlar Cəfərin həyətinə daxil olublar, onun və ailə üzvlərinin ünvanına nalayiq ifadələr işlədiblər. Daha sonra Cəfəri döyüblər. Murad küt əşya ilə Cəfərin baş nahiyəsindən vurub, hadisə yerinə gələn polis əməkdaşlarının yanına qaçıb. Talih isə polis və səs-küyə yığılmış insanların gözü qarşısında hərəkətlərini davam etdirib. Cəfərin sifət və alın nahiyəsindən yumruqla xəsarət yetirib. İstintaq orqanı tərəfindən Talihin barəsində Cinayət Məcəlləsinin 221.2.1-ci 1-qrup şəxs tərəfindən və ya təkrar xuliqanlıq maddəsi ilə, Murad isə 221.3-cü, silahdan və ya silah qismində istifadə olunan əşyalardan istifadə edilməklə törədilməsi zərər çəkmiş şəxsə zor tətbiq etməklə xuliqanlıq maddəsi ilə ittiham elan edilib. Maşını evinə sürdüm. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Talih ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. Obid Əlibəyli Cəfəri onun az yaşlı qızı Samirə ilə münasibətdə olduğuna görə tanıyıb. Samirə ilə təxminən 2021-ci ildən münasibətim yaranıb. Onunla dəfələrlə təbii yolla cinsi əlaqədə olmuşam. Mayın 6-da saat 21-raddələrində Yeznəm Əliyə zəng etdim. Rayonda işim olduğu üçün mənimlə getməsini xahiş etdim. O da mənimlə razılaşdı. Sonra bibim oğlu Murad Əliyə məxsus VAZ 2106 markalı avtomobille gəldi. Onlara işim olduğunu bildirdim. Birlikdə Cəfərin yaşadığı kəndə getdik. Cəfər telefonda məni söydüyündən onun evinin qarşısında maşını saxlatdırdım. Cəfərin evinin həyətiyanı sahəsinə girdim. Ona hücum etdim. Sol göz nahiyəsinə yumruqla vurdum. Onunla əlbəyəx olduq. Təqsirləndirilən şəxs qeyd edib ki, daha sonra polis əməkdaşları gəlib. Polislərin tələbinə tabe olmadım. Cəfərə təkrar hücum çəkdim. Küçədə onu yumruqla vurdum. Polis əməkdaşları məni avtomobillə mindirdilər, İmişli rayon polis şöbəsinə apardılar. Murad isə ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, dayısı oğlu Talihlə zərər çəkmiş şəxsin yaşadığı ünvanə getsə də, heç bir qanunsuz hərəkət etməyib. Talihlə Cəfəri ancaq ayırmaq istəyib, buna da nail ola bilməyib. Danışa bilmədiyimi bildirdim. Cinayət işi üzrə zərər çəkmiş Cəfərin sözlərinə görə 2017-ci ildə arvadı Fəridə ilə boşanıb və ikinci ailəsi ilə birlikdə Bərdə rayonunun Ləmbərən kəndində yaşayır. 2005-ci il təvəllüdlü qızım Samirə anası Fəridə ilə atam Cəmalla birlikdə ona məxsus evdə yaşayırlar. Mayın 6-da saat 21-radələrində atamı görmək üçün onun yaşadığı evə gəldim. Evin yaxınlığında mobil telefonuma qızım Samirənin münasibətdə olduğu Talehdən zəng gəldi. Taleh mənimlə işinin olduğunu dedi. Ona Atamgilə gəldiyimi, danışa bilmədiyimi bildirdim. Zərar çəkmiş qeyd edib ki, Taleh ona bir neçə dəfə zəng etsə də, o zəngləərə cavab verməyib. Həmin vaxt evdə Atam, keçiniş arvadım və qızım olublar. Evdə Talehin zəng etdiyini gördüm. Telefonu Fəridə ilə Samirəyə göndərdim, mənə zəng etməməyi tapşırmağını bildirdim. Atamla görüşəndə onun barmağının kəsildiyini gördüm. Bunun səbəbini soruşanda Atam Samirənin onun stəkanla vurduğunu dedi. Üç nəfər həyətə gildi. Cəfər qeyd edib ki, az yaşlı qızı Samirə əxlaqsızlıqla məşğul olur, istədiyi kimi yaşayır və oğlanlarla görüşür. Atamın az yaşlı qızın tərəfindən döyülərək xəsarət alması barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edib məlumat verdim. Atamla evin həyətinə çıxdı. Mobil telefonuma Talih yenə zəng etdi və mənimlə söhbət etmək üçün atamın yaşadığı ünvanə gələcəyini bildirdi. Təxminən 10 dəqiqə sonra atamın evinin qarşısında avtomobil dayandı. Gələnlərin polis əməkdaşları olduqlarını zənn etdim. Avtomobildən mənə zəng edən Talihlə birlikdə adlarını sonradan bildiyim Murad və Əli düşüb həyətə daxil oldular. Bu vaxt qızım Samirə və keçmiş arvadım Fəridə onlara polis əməkdaşlarının gələcəyini bildirdilər, buradan uzaqlaşmalarını istədilər. Səsküya kənd cəmaatı da yığıldı. Cəfər bildirib ki, həmin vaxt atası ilə həyətiyə sahədə dayanır və mobil telefonda polis əməkdaşları ilə danışıb. Talif Samirə və Fəridənin sözlərinə məhəl qoymadı, həyətə girdi. Onun arxasınca Murad və Əli də həyətə daxil oldular. Onlar üzərimə yeriyərək heç bir səbəb göstərmədən uca səslə mənim və ailə üzvlərimizin ünvanına söyüşlər söydülər. 1-ci Talif sol göz nahiyəmdən və baş nahiyəmdən yumruqla vurdu. Mən yerə yıxıldım. Yerdə olanda Taleh və yanındakı şəxslərdən hansısa biri başıma çox sayda yumruqla zərbələr vurdu. Bu vaxt polis əməkdaşları gəldilər. Biz küçəyə onların qarşısına çıxdıq. Küçədə polis əməkdaşlarının gözü qarşısında Taleh yenidən alın nahiyəmdən yumruqla vurdu. Polislər Talehi sakitləşdirməyə çalışdılar. O isə polislərin əllərindən çıxdı, üstümə hücum çəkdi və yenidən məni yumruqla vurdu. Polis əməkdaşları Talehi tutaraq avtomobila mindirdilər və polis şöbəsinə apardılar. Səsukiya hadisə yerinə kənd cəmaətində yığılmışdı. Cəfər ifadəsinin sonunda təqsirləndirilən şəxslərlə barışdığını, onlardan heç bir şikayəti olmadığını deyib. Nəvəm oğlanlarla görüşür, məni kənddən nüfuzdan salır. Cinayət işi üzrə şahid qismində ifadə verən Cəmal qeyd edib ki, oğlu Cəfərin qızı Samira əxlaqsızlıqla məşğul olur. Nəməm evində anası Fəridə ilə birlikdə yaşayır. O müxtəlif oğlanlarla görüşür. Məni kənd sakinləri və tanışlarım arasında nüfuzdan salır. Daim ona iradalarımı bildirsəm də mənə qulaq asmır, istədiyi şəxslərlə görüşür. Babası kimi mənə heç bir hörmət qoymur. Cəmal deyib ki, mayın 6-da saat 21-radələrində evdə Samir ilə aralarında mübahisə baş verir. Samirəyə telefonda oğlanlarla danışdığı üçün iradımı bildirdim. O əlindəki stəkanı mənə tərəf tulladı. Sol əlimin barmağı yaralandı. Təxminən 1 saat sonra oğlum yaşadığım evə gəldi. Mənim xəsarət aldığını gördü və nə baş verdiyini soruşdu. Nəvəmin məni döyərək xəsarət itirdiyini bildirdim. Bu cinayət işinə Əmişli rayon məhkəməsində baxılıb. Talih Aylıq qazancının 15 faizi dövlət nəfinə tutulmaqla 1 il 7 ay 22 gün, Murad Aylıq qazancının 15 faizi dövlət nəfinə tutulmaqla 1 il 11 22 gün müddətə islah işləri cəzasına məhkum olunublar.